Hoş gəlmisiniz. Bu gün Əli Səmədli yadigarı olan Arvan Kitabxana Muzeyində sizləri çox gözəl musiqili görüşə, Rövşən Zamanovla musiqili görüşə dəvət etmişik. Ümid edirəm ki, bu görüş hər birinizin ürəyincə olacaq. Tədbiri dekabrın axırlarına salmaq heç də təsadüfü deyil. Qarşıdan çox gözəl bayramlar, ümumilli liderimiz Heydər Əliyevin 91-ci il 16 dekabr tarixində verdiyi qərarla 31 dekabr Dünya Azərbaycanlıların Həmrəliyi günü və Yeni İl bayramları gəlir. Elə bu münasibətlə hər birinizi təbrik edirik. Arzu edirəm hər zaman həmrəy olaq, hər üzümüzə gələn yeni illər bir-birindən uğurlu, bol ruzili əmnamalıq içində gəlsin. Təəssüf ki, son illər biz canlı musiqi, canlı ifa çox az eşdirik. Ona görə də çox şadıq ki, Rövşən müəllim bizim rayonda yaşayıb yaradır, bizim müasirimizdir. Belə ki, Rövşən müəllimin ifasında tarı biz bir dəfə dinləyən hər bir bu ifanın cazibəsinə düşür.
Onun ifasında hər hansı bir mahnı dinlədikdə, sanki təkcə tarın öz səsini deyil, mahnının sözlərini də eşidirsən. Və bu təkrarsız ifanı dinlədikcə dinləmək istəyirsən. Son vaxtlar bizim keçirdiyimiz tədbirlər həm də bir fürsət olub ki, Rövşən müəllimin ifasını dinləyək. Buna görə də Rövşən müəllimə öz təşəkkürümüzü bildiririk. Hər dəfə bizim dəvətimizi qəbul edib, tədbirlərimizə iştirak edib, ona öz musiqisi ilə rəng qatmışdır. Və hər dəfə də biz bu tədbirlərdən sonra həmişə deyirdik ki, mütləq bir tədbiri Rövşən müəllimin öz yaradıcılığına həsr edək. Və bir neçə saatimizi gözəl musiqi dolu anlarla yaşayaq. Əslində bu gün tədbiri həmişəkindən fərqli olaraq mən deyil, Adil müəllim aparacaq. Mən sadəcə bir ev üyəsi kimi sizlərə kiçik bir məlumat verdim tədbir haqqında. Bizim üçün, yəni bu kitabxananın əməkdaşları üçün Adil müəllimin xüsusi yeri vardır. Adil müəllimin bizim tədbirlərdə sadəcə iştirakı belə bizi ürəkləndirir ki, tədbirimiz yaxşı keçəcək. Bu, Adil müəllimin böyük ziyalılığından, savadından irəli gəlir. Ona görə də biz Adil müəllimdən xahiş etdik ki, bu tədbiri aparsın. Çox sağ olun ki, sizə bizim təklifimizi yerə salmadınız. Belə bir möhtəşəm, canlı ifadan, istedadlı sənətkardan ancaq Adil müəllim kimi əsl bir ziyalı, bir peşəkar filoloq daha geniş, daha doğun və hər tərəfli danışa bilər. İndi isə gəlin Rövşən müəllimin ifasında gözəl bir canlı ifaya qulaq asaq, musiqiyə qulaq asaq. Sonra isə Adil müəllim, söz sizindir.
şadam ki Rövşən müəllimlə birlikdəyəm. Mən şadam ki o musiqini dinləyirəm. Mən çox şadam ki o musiqini dinləmək, musiqini eşitmək. Tez-tez Rövşən müəllimin musiqisiyle baş-başa qalmaq mənə nəsib olub və dünyanın mən mübarəsiz deyirəm, özü mən xoşbəxt insanlarından hesab edirəm. Çoxdandır biz düşünürdük elə, mən bu kitabxananın yanından heç olmasa hər gün keçib gedirəm, amma ən azı həftədə bir dəfə bu kitabxanaya girirəm, kitab götürürəm, ünsiyyətdə oluram və çoxdandır bu kitabxananın çox gözəl, məsuliyyətli, sözün əsl mənasında əsl mədəniyyət işçisi, əsl Azərbaycan deyək ki, ədəbiyyatının keşikçiləri, özləri də gözəl oxucu və gözəl kitabxanası olan bu xanımlar deyirdilər ki, Rövşən müəllimdən görüş keçirəcəyik və mən məhz elə o görüşün həsrəsində idim. Təbii ki, Rövşən müəllim biz bütün görüşlərdə, bütün tədbirlərdə görürük. O təmənnasız olaraq öz sənəti ilə Göyçaya və artıq bayaq ki, o video görüntülərdən də gördünüz ki, nəinki Göyçaya, bütün respublikamızda öz sənəti ilə xidmət edir və Rövşən müəllimin musiqisinin sorağı təkcə Göyçayla məhdudlaşmır, Azərbaycanın hər yerində artıq Rövşən müəllimi tanıyırlar. Mən Rövşən müəllimin tərcümi halını uzun-uzadı danışmaq fikrində döyürüm. 64 yaşı ilə dünən sırayın tamamı olub. Hələ sənətin ən kamillik dövrün yaşayır. Rövşən müəllim hamının gözü qabağında, yəni mən özüm kimi yaşlı adamları və məndən də yaşlı adamları nəzərdə tuturam ki, gözü qabağında sənətin bu zirvəsinə gəlib çıxdı və gənclər isə Rövşən, gözlərinizi Rövşən müəllimi ilə həmin zirvədə görüblər. Sadəcə olaraq onun o zirvədən addım-addım daha yüksəyə qalxdığının şahidi olublar və Rövşən müəllimin Göyçayda mövqeyi, fəaliyyəti və hamıya aydındır və deyir, görünən dağa nə bələdçi. Azərbaycan musiqi alətlərinin içərisində bizə ən doğması tardır. Tardan sonra kamandır və sonra nəhayət neydi? Balavandır. Və tar bizim haradasa ən çox elə bir bizim hisslərimizi, bizim duyğularımızı, biz elə bir ürək sirdaşımız olub, bizim hisslərimizin sirdaşı olub. Azərbaycan tarih böyük bir təkamül yolu keçib Sadıqcandan bəri. Və mən də olan məlumatı görə nə qədər deyə bilmərəm gerçəkdir, səhifdir məlumatım. Yəni, mən oxuduğum yazıdan deyirəm, mən musiqisi deyirəm. 30-cu illərə ərəfəsində tarih orkestra daxil edir. Onun 4000-5000 pərdəsin azaldıblar, piyaniyə uyğunlaşdırıblar və buna, bu da haradasa müəyyən muğamların çalınmasında, çünki muğamlar əvvəlki o əruza görə tənzimlənirdi və biraz çətinlik yaratsa da o kamil sənətçilər həmin o çətinliyin öhdəsindən gəlirlər. Rövşən müəllim klasik Azərbaycan musiqisini tarda ifa olunan muğamlarımızı çox gözəl bilir. Və bir şey deyim ki, solo çalmaq və bəzən görürsən musiqistlər, bizim o tarçılar, mən tarzən deməyəcəm, çünki öz dilimizdə gözəl çığçı şəkilsi var da, kamançası deyə bilirik, deyən piyanosu deyə bilirik, skripkası, niyə tarçı deməyək, mütləq elə tarzən deməliyik, bəzən də görürsən çaşıb tarzan şəkilində ifadə edirik o tarzan əvəzinə. Və bəzilər isə yaxşı müşahidçidir və Rövşən müəllimin fəaliyyətində həm müşahidçilik, həm də solo ifaçılığı elə bir paralel qoşa, müvazı şəkildə hər kisinin öhdəsindən Rövşən müəllim bazarıqla gəlir. Rövşən müəllim təkcə klasik muğamlarımızın, qalxmaqlarımızın demək ifaçısı deyil. O Rövşən müəllim eyni zamanda Azərbaycan bəstəkarlarının, dünyanın dünya bəstəkarlarının ən yaxşı gözəl musiqi əsərlərini, sənət əsərlərini Rövşən müəllim tarda çox gözəl ifa edir. Və adam düşünür ki, elə bu yəqin hansısa bir Alman bəstəkarı, ya bir Çex bəstəkarı, ya bir Palyaq bəstəkarı ilə bunu Azərbaycan
tarif üçün bəstələyibmiş. Yəni o öz milli musiqi alətləri üçün yox, beynəlxalq aləmdə o geniş populyarlıq qazanmış alətlər üçün yox, elə məhz tar üçün ifa edibmiş. Budur Rövşən müəllimin bacarığıdır, sənətidir. Mən Rövşən müəllim haqqında istəyirdim bir yazı ilə gələm. Amma son günlər çox ailədə müəyyən ciddi problemlər, xəstəzad və elə bir bəndin yazmışdım, o gün xəstə çıxdı. Sonra ikinci, biraz xəstədən xoş xəbər eşitdim, ikinci bəndin yazdım, üçüncü bəndin elə gəldim burada yazdım. Amma bu şeir uzun olmalıdır və elə onun təbiiliyi biraz zəif olsa da üzürü sayın. Yəni bu xəstəxana ilə ev arasında bu yolda yazılan şeirdir. Rövşən Zamanova. Tar sinəndə od tutaraq alışır, alov yağır elə bil ki üstünə. Sən yanırsan öz tarınla bərabər, hamı bihuş, baxan yoxdur üstünə. Ürək köçürüb barmağının ucuna, pərdələrin üzərində çırpınır. Ürəyinin alovundan, odundan möcüzədir, tar alışır, sim yanır. Tarı görüb bu Leylinin atası baş üstə Allahını görərdi. Sən getsəydin elçiliyə nəhayət, yəqin ki Leylini qeysə verərdi. Mən inanıram ki, nə qədər ürəyə qarşı olsa da o Leylinin atası demək qeysə verərdi Leylini, imtina eləməzdi, bu tarın xətrinə, tarın hörmətinə. Məndə siyahı var, yəni bu kitabxananın işçiləridir və görüblər və təbii ki, poeziya ilə musiqi həmişə mübahisidir, paraleldir. Biz arzu edərdik ki, ilk dəfə demək, poeziya nümunəsi ilə çıxış eləyən, biz əlbəttə o vaxtı figurlu kanki sürmədə nümunəvi çıxışlar deyirdilər, da pakazat elini vüspütləyən. O, Əsifa müəllimin olacaq, o sonda olacaq. Əsifa müəllimdən, yəni, əvvəl bir Mətanət xanım bir şeir desin, dinləyək. Qəfil yaz yağışı yağdı ömrümə. Bir sevda küləyi qəlbimə əsdi. İlahi baxışla baxıb üzümə, sənin məhəbbətin yolumu kəsdi. Qıymadı yaşayan ötəri hisslə, qoymadı özgələr oduna düşəm. O vaxtdan çoxuna yadlaşdığım üçün çətin ki, kimsənin yadına düşəm. Gözəllər gözümdə adiləşdilər, gözəllər nazına susuram indi. Neçə gözəllərin eşqin öldürüb sənin tellərindən asıram indi. Sevginin qanatlarında ürəyim kim bilir hara ucalıb. Məni təlatümsüz, odsuz görənlər yəqin düşünürlər. Yazıq qocalıb, onlar görə bilmir. Yaxşı ki görmür. Qəlbimdə, ruhumda, xəyalımda sən. Bu cavan eşqimi, qoca eşqimi özgə gözlərindən qoruyuram mən. Özgə gözlərindən qoruyuram mən. Ey tarım, ey nəğməm, ey dilim mənim. Sənə nəzir düşür çox yoxsulam mən. Şeirim ola bilər nəzrim mənim. O da ki sönükdür nəğmələrindən. Və poeziyadan sonra nə qədər əzablı, əziyyətli olsa da mənim üçün, çünki kişinin, sənətkarın hərdəsə görüşünə gəlmişik, amma hər halda Rövşən müəllimi dinləyək. Buyur Rövşən müəllim.
öyrənməklə bağlı olub. Gənc olub və bu gün də Rövşən müəllim təbii ki, öyrənir. Tar elə bir xəzinədir ki, onun sirləri bitməzdi, tükənməzdi. Və bəzən bir muğamı haradasa bir saat, yarım saat fasilə ilə təkrar ikinci dəfə ifa eləyəndə orada mütləq əlavə bir barmaq olur, əlavə bir nəsə yarım bir pərdə nəsə orada səs biraz başqadır çıxır. Yəni öyrənən daim deyək ki, inkişafda olan sənətkar məhz belə olur. Rövşən müəllim biz məktəblərdə görmüşük, məktəblərdə tarla üz-üzə layihəsi həyata keçirir deyil. Şənliklərində görmüşük, Rövşən müəllimin konsertlərində görmüşük. Televiziyadan onun çıxışlarının şahidi olmuşuq dəfələrlə. Ümumi İkilikdə oturmuşuq, ya üç nəfər oturmuşuq, tarda hansısa bir muğamı xahiş eləmişik, yaxud da bir mahnını ifa eləsin, onu da şahidi olmuşum. Fərq yoxdur, auditoriyanın böyüklüyündən, kiçiliyindən asılı olmayan Rövşən müəllim həmişə öz ifasına son dərəcə ciddi məsuliyyətlə yanaşır. Bu onun haradasa bir sənətkar kimi o vicdanlı sənətkar olmasına, onun üçün auditoriyanın böyüyü, kiçiyi yoxdur. Mən çox qürur hissi keçirdim. 60 illiyində onun sənət dostları Göysayda Rövşən müəllim 60 illiyi keçirəndə onun sənət dostları gəlmişdi. Onun tələbə yoldaşları, onun müəllimləri öz deyək ki, çıxışlarını gələ bilməyənlər də haradasa video görüntüsünü göndərmişdi. Nə ilə biz qürur hissi keçirdik ki, Rövşən müəllimin az gündə Mövlət Müslümov kimi, Ramik Məmmədəliyev kimi, digər başqa bizim o gözəl o kəmansası Mirnazım Əsədullayev kimi digər başqa adamlar yoldaşlar gəlmişdi. Nə qədər qürur hissi keçirdi və ən böyük qürur hissi bizdə bu oldu ki iştirak edirdik də biz burada iştirakçılardan da burada var. Fikir Təmirov adına konsert konferans zalında Bakıda o sarayda biz Rövşən müəllimin möhtəşəm ifasını ondan bir görüntü də vardı, şahid olduq. Adamda nə qədər böyük qürur hissi oyanır ki, deyək ki, Ramiz Quliyev kimi bir sənətkar nə
nə qədər fəxrlə Rövşən mənim haqqında danışır. Onun sənətini dəyərləndirir. Digər başqa o musiqi təhsilli insanlar, haradasa musiqidə sözünü demiş insanlar, ya istəyir nəzəriyyədə, ya istəyir bəstəkarlıqda və yaxud da ifaçılıqda sözünü demiş insanların Rövşən müəllimin sənətinə münasibəti, sevgisi. Düzdür, Rövşən müəllim həmişə deyir mən müəllimlərimə minnətdarım. Amma bu düzdür, orada böyük bir həqiqət var. Amma insan gərək fitrətən sənətkar da olsun. İnsan gərək haradasa o istedad olsun, o mayasında mümkündür. Əgər olmasa, mən 3 il mən Pionerlər evinə mən Tara göndərdilər. O uzun dərədir, yoxsa 101-dir, hansı o məktubatda çalınan. Onu mən 2 misraqdan artıq vura bilmədim, amma oradan qasıb gedib aşağıda şahmat oynayırdım. Yəni bu insanın özün nə qədər, hansı müəllimi nə qədər güclü olsun, fərqi yoxdur. İnsanın yəni içində olsun o istedad. Rövşən müəllim istedadlı adamdır. O şairlərdən biri deyirik, klassiklərimizdən biri ki, nütfə-i pak gərəkdir ki, ola qabili feyiz. Yoxsa hər qırmızı daş ləlöv mərzan olmaz. Gər qara daşı qızıl qan ilə əlvan edəsən, rəngi təxiri tapıb ləlbədə xşan olmaz. Gər nütfədən, rüşeyimdən olsun o. O olanda olmasa mümkündür. Nə qədər daşları qızarsan, ya ləlbür, ya mərzandır. Barmağın qanın kəs, qara daşın üstünə tök, rəngi dəyişəcək, amma o bədəxşan ləli olmayacaq. Rövşən müəllim içində də o sənət, o doğulanda onunla bərabər də olur. Sadəcə o, bütün o fəaliyyəti boyu, öyrənmələr, axtarışlar onu bir sənətkar kimi yetişdirib və bu səviyyəyə çatdırmışdır. Bax, bu baxımdan Rövşən müəllim xoşbəxt ulduz altında doğulub ki, Allah ona istedad verib və Rövşən müəllim eyni zamanda bir də ona görə xoşbəxt ulduz altında doğulub ki, öz istedadını daim müxtələşdirmək, inkişaf etdirmək qayğısına qalıb. Tənbəllik, ətalət basmıyor. Adam var, müəyyən səviyyə qədər öyrənir və ondan sonra deyir ki, o Seyid Cəddinə inanan kimi. Artıq mən buyam, durdum orada. O artıq sənətkarın, sənətin tənəzzülüdür. Sənətin tənəzzülüdür. Və Rövşən müəllim orada bir uğurunda gördük ki, musiqi məktəbinin uşaqları, şagirdləri orada Rövşən müəllimin rəhbərliyə etdiyi musiqi məktəbinin şagirdləri. Bakıda çox gözəl ifalar nümayiş etdirdilər və hamı alqışlarla qarşılandı ki, rayon musiqi məktəbinin şagirdləri nə qədər gözəl, deyək ki, ifa etməyə bacardılar. Təbii ki, o da o pedagoji kollektivin uğurlarından biridir. Pedagoji kollektivin nümayəndələrdən biri də Aygün xanımdır, Aygün müəllimədir. O skripkada ifa edəcək.
poeziya nümunəsini dinləsə, məyli gəlki yerinə düşər. Aytas, buyursun. Bir nəfərə borcumu qaytara bilmirəm mən. Açığı özü heç borcu istəmir məndən. O borcu qaytarmağa heç nə gəlməz əlimdən. Borc yığılır borcumun üstünə nə zamandır. Borclu olduğum o kəs mənim doğma anamdır. O borc bitməz heç zaman, laf etsəm də nələri. Yuxuma haram qatıb, onunla açsam səhəri. O borcu qaytarmağa kimin çatar hünəri? Kim desə qaytarmışam, inanma sən yalandır. Ana borcu ödənməz, onu binanandır. İlk otur dərimdən, ilk otur öpdü özümdən. Ayaq açdım, dil açdım, uçurdu o sevincdən. Yaş üstə yaş gəlməsin, istəmirəm böyüyəm. Həyat mən böyüdükcə, anamı da qocaldır. İstəmirəm qocalsın, qocalmasın amandır. Bizə verib payını, özü qalıb aç, susuz. Çalış cüqulluğunda daimə durgusursuz. Qoyma Allah dünyada bir kimsəni anasız. Anasız olmaq çünki yamandan da yamandır. Qiymətin bir ananın nə qədər yanındadır. Qiymətin bir ananın nə qədər yanındadır. Rövşən müəllim haqqında çox adam söz demək istəyir. Mənə ilə gəlir ki, ilk dəfə gəlin biz Rəfaq Hüseynovun Rövşən müəllim haqqında söylədiklərini dinləyək və ondan sonra digər ki, qonaqlara söz verəyiz. Yol bəlkə də qısadır. Tarım pərdələrindən bağlandığı, sinlərin tarım çəkildiyi, üzərində barmaqların gəzişdiyi qol, tarım qolu, əslində, o da bir yoldur. Mahir tarizənin göbrək parmaqları az qala bütün pərdələri gəzişə-gəzişə, bu yolun o başından bu başına, bu başından o başına yüz qırpımında çatır. Amma nədəndir ki, yüzünlərdir, nəsil-nəsil tarizənlər bu yolu el gedir, yoksa qurtarmaq bilmir ki, bilmir. Və həmin yol o bitməzliyi ilə hələ çox yüzünlər boyda uzanacaq. Yeni-yeni vurgun səyyahları, təzə-təzə tarizənləri özünə doğru çəkəcək. Çalacaqlar, vurgunuzu oxşayacaqlar. Bizi boğanın seyirli, füsünkar səslər dünyasında doyulmaz səfərlərə çıxaracaqlar. Əsirdən də biraz qabaq bu qısa, amma bitməz yolda səfərə çıxanlardan, tara valim olub, ömrü boyu bu sevdadan qurtula bilməyənlərdən biri də Rövşən Zamanov oldu. Adı, barmaqları, ürəyi, məharəti tarzənlərimizin şanlı qatarında öz məxsusi yeri ilə seçilən usta və ustad sənətkar Rövşən Zamanov. Millətinin ruhuyla həmahəng olan bu yolun örnəyi heç zaman əski olmasın. Mən tar əlimdə olmalı insanları tara çox bağlayır, xalqın sesinə çox bağlayır. Çox məhəbbət çoxdur. Bunu da fəxr edirəm, qürur duyuram. Ki, yəni, mənasız yaşamamışım. Mən aşağısından xalqıma, cəmatına bir fayda verməyə çalışmışam. Thank you.
da yada salmışdı. Söyləmişdi ki, karın pərdələrini düzənə qurban. Yerdəyiş etkicini xaric vurarsan. Xaric səslənirik biz, sən düşəndə yerimiz. Bəzən Rövşən Zamanov həyatda yerini, sənətdə yolunu və sevgisini dəyik tapmış. Ömrü üzünü də qurbunu öldürü bu yola sadiq qalmış insandır. Ona görə də həyatı boyu nə tarif, nə özü xaric səslənib. Heç vaxta xaric səslənməyəcək. Millətin ürək döyüntülərinə köklənmiş bir tar heç xaric səslənərmi? Tar sözünün bir sıra mənaları var. Və bəzən əvvəllər hardasa belə bir tendensiya var idi ki, hər hansı bir sözü, hər hansı bir adı mənasını başa düşməkdən ötürü, mənasını tapmaqdan ötürü qonşu xalqların dillərinə, fars dilinə, ərəb dilinə müraciət edirdi. Amma son tədqiqatlar göstərir ki, taram sözündəndir ki, o bir taxta parçasının üzərinə vaxtı ilə qoyun bağırsağından başqa heyvanların simlər düzələri, sonra o metal simlərlə, o dəri simlər, qurudulmuş simlər metal simlərlə əvəz olundu. Tarım çəkilməsi nəticəsində yaranmış bir alətdir. Tar sözünün bir mənası da budaqdır. Deyirlər ki, demək, toyuqların tara çıxan vaxtı idi. Sonra bir məna, çünki bax o tarın da elə o qolu eyni ilə budağı xatırladır və o söz oradan gəlir. Tar sözünün bir mənası da nəğmə deməkdir. Hərdən şirin yuxu deyib yarına, dalarsan gecənin həzin tarına, bir külək hönkürüb vıyıldayaraq dəyəcək evinin daş divarına, o mənim sahibsiz məhəbbətimdir. Və tar sözün bir mənası nəğmədir. Özü qəribədir ki, yeganə musiqiçi tarzəndir ki, tarçıdır ki, onun haqqında müğənni sözünü işlədib Seyid Əzim Şirvani. Başqaları hamısı haqqında onun o musiqi alətinin adı ilə, yəni onun o peşəsini adlandırıb, amma müğənni bizə nəğməkar deməkdir, ərəb sözüdür və nəğməkar sözünü Əleykəssalam, xoş gəlmişsiniz. Nəğməkar sözünü Seyid Əzim, böyük Seyid Əzim yalnız tarçı haqqında, tarzın haqqında deyib. Qoymaz ol tari müğənniyə ağuşindən, düşməz ol xanə bərəndazilərin duşindən, huş ilə cuş edə hər kimsə gedər huşindən, pəmbəyə qəfləti çəksən, dəxi can cuşindən ta ki əsrar nihana olasan bərxudlar. Orada demək tarzən deyəndə, üzr istəyir, müğənni deyəndə o tarçını qoymaz ol tari müğənni niyə? Yəni bu tar oxuyur sözün həqiqi mənasında tar oxuyur. Tar nəğməkardır və bu baxımdan yəni tar bizim ən doğma deyək ki saz kimi, kaman kimi, ən doğma ney kimi, balaban kimi ən doğma bizim alətlərimizdən biri. Düz indi gözəl sənətkarlarımızın ifasında çox musiqi alətləri bizə doğmalaşır. Elə Avropaların skrift adlandırdığı, amma bizim türk qardaşlarımız sinə kamanı dediyi. Doğrudan da həqiqə mənada sinə kamanıdır. O, yəni o ad nə qədər doğmadır ki, sinə kamanı. Bu yaxud o ifadı Azərbaycan musiqisinin gözəl bir nümunəsini biz həmin alətin ifasında dinləyəndə təbii ki, ona bir daha şahid olduq ki, doğrudan da elə bizim ruhumuza yaxın musiqi alətlərindən biridir. Burada bizim xeyli Rövşən müəllimi sevən, Rövşən müəllimin sənətinin qurbunu olanlar var. Onlardan biri də Qabil müəllimdir. Buyurun Qabil müəllim, sizə Rövşən müəllim haqqında ürək sözü deyin. Hər birinizi salamlayıram. Mənə söz verdiyiniz üçün təşəkkürümü bildirirəm. Amma adım mənim, mən elə əvvəldən bilirdim ki, sən aradasa məndən düz gəlmirsən. Birinci sözü mənə verirsən ki, mən danışım, mən danışdıqlarımı da götürsünlər, sonra həmin şeyləri desinlər.
Mən sevinirəm ki, sən tarsanmamsan, mən də qarmam. Yoxsa həmin alətlərin hər ikisindən nifrət edilmərdim. Mən də bir müddət qarmana getmişəm, rəhmətli qayıq müəllim, mən müəllim olur. Lakin istedad olmadığı üçün və yaxud müəyyən bir hadisə ilə əlaqədar olaraq mən o qarmanı davam elətdirə bilməmişəm. Amma bugün Rövşən müəllim haqqında mən deyərdim ki, bəlkə də bu söz yerinə düşməzdi. O kim ki, kiməsə pisliyə eləyəndə deyir ki, böyürsə qoydu yaman ona. Rövşən müəllim tarı böyürsə yaman qoyur. Amma müsbət mənədə. Rövşən müəllim o tarda ifa eləyəndə mən bu günlərim ilk dəfə Azərbaycan himninin ilkin variantına qulaq asmışam. O himndə demək olar ki, bütün sözlər səlis deyilir. Və elə deyilir ki, kimliyindən asılı olmayaraq, millətindən asılı olmayaraq, o himnə qulaq asa da adam o himni əzbərləməyə çalışacaq, yadında saxlayacaqdır. Rövşən müəllim də tarı elə səsləndirir ki, tar səslənmir. Tar elə bil ki, Azərbaycan dilinin bütün qanuna uyğunluqlarına rəyət eləyərək danışır. Və onun ifasında musiqi, mənim beynimdə elə təsəvvür edirəm ki, o musiqi danışır. Və o musiqi ilə mən bir daha ruhi qıda alıram. Və bu günlərim, Rövşən müəllim, sizə və sizi sevənlərə mən arzu edirəm ki, onların da arzularıdır ki, sizin Allah əlinizi, qolunuzu var eləsin. Və bu tarı yaşadırsınız və daimə də yaşadacaqsınız. Eyni zamanda mən arzu edirəm ki, bunu bir dəfə demişəm, bir də deyirəm ki, bizim bugünkü məclisimizin davamı olaraq auditoriyamız böyüsün. Və o elə bir auditoriyada olsun ki, orada bəzi paxıl insanlar bəlkə o paxıllığın daşını atar və nəhayət ki, deyirlər ki, bəli, Rövşən müəllim, biz sənin işığına yığışmışıq. Bu günlərin bir daha mən Rövşən müəllim sevənləri öz adımdan sizə təşəkkürümü bildirirəm. Eyni zamanda burada oturan musiqisi qrupumuz var. Bugünkü məclisdə bir də mən nəyə çox sevdim ki? Deməli, dəyişikliklər olur. Bugün mən dəyişikliklərdən birini Mahmudovanı gördüm. Mahmudovaya mən səhvələrimizə dərs demişəm. Deməmişəm? Direktor olmuşam. Allah rəhmət eləsin, Əhməd mənim sözünə dönməsin. Yəni, riyaziyyatı yaxşı bilirdi, amma mən bu günlərim görürəm ki, musiqi, bu sizin yəqin ki, yetişdirmədir, bu sizin məktəbin, kollektivin yetişdirməsidir. Amma qardım, mən bir şey deyim ki, üzr istəyirəm, sözü kəsim. Riyaziyyatın da dili beynəlxalqdır, musiqin də dili, ona tərcüməsi lazımdır. Riyaziyyatı yazırsan rəqəmləri, bütün millətlər hamısı, təbii riyaziyyatı başa düşənlər, bir də musiqiyə tərcüməsi lazımdır. Təbii ki, Adəm müəllim, sizin sözünüzü indi mən davam edəcəm, sizin sözünüzü görə musiqisi riyaziyyatçı kimi hərəkət edə bilmir. Çünki riyaziyyatçı çətinə düşən ki, bir də 8 yıxır, böyürsə, deyir, sonsuzluqdur cavabı. Yəni, buradan çıxış vəziyyətini tapır. Amma musiqisi isə burada çıxış vəziyyəti tapmaq mümkün deyil. Mən bu günlərim bir də həmin şeyə qayıdıram ki, Adəm müəllim, mənə kömək elədi ki, bu fikrimi haradasa tamamlamaqda və yaxud da deyəcəklərim çoxunu deyə bilmədim deməli ki, yadıma mən 71 ya 72-ci illər idi, Rövşən müəllim yəqin ki, onu dəqiq bilər ki, Abil Əliyev idi, səhv eləmirəm, Ramiz Qoliyev bir də kəmança çalan kimi idisə, onlar Avropada konsert verdilər, trio deyirdilər. Çox gözəl, onlar inanın ki, daha doğrusu Fransada, mən indi kimi yadımdadır ki, Alim Qasımov da orada idi. Deməli, orada o trio elə bir konsert verdilər ki, elə təsəvvürün ki, bir orkestr ifa edirdi. Və mən indi kimi yadımdadır orada. Və orada Alim Qasımovun, deməli, George adında kitara çalan idi. O kitarada bilirsiniz ki, kitaranın oktavaları deyirlər də, mən səhv edərəmsə, tardan biraz elə bir çoxdur onda. Artıqdır, bəli. O ən axırıncı oktavada gəldi, ən axırıncı sini vırdı,
Alim Qasımov oxudu və ondan da o tərəfə keçəndə kitab ayın qoydu, gəldi Alim Qasımov oxudu. Və bu günlərim mən Gülşən müəllimi belə bir sənətkar kimi təsəvvür edirəm. Mən bu günlərim inşallah Allah qoysa tədbirimiz qutarsa Gülşən müəllimdən ayrıca görüşəcəm, mən sözünü deyəcəm ona. Və əvvəlki sözümdən qayıdıram ki, mən bu günlərim şahidlərim buradadır. Baba Qasım, sonra Qarmon Salam. Fazil müəllim buradadır. Yəni, bu günlərin burada dəyişiklik edəmişsə, bizim o gözəl balamızı orada görürəm ki, məsələn, daha arada ifa edir və əyləşdiniz, çox sağ olun. Və mən arzu edirəm ki, mən o musiqini nə qədər sevirəmsə, musiqi düzdür, hansısa bir alətdə ifa edə bilməsəm də, mən çox istəmişəm ki, evladım və yaxud da nəvələrim bu musiqidə musiqi alətdə ifa edəsin. Və mən bu günlərin Mahmudovanı burada gördüm. Məli yəki, mənim nəvəm müəllimə istənsən, elədir. İşdir, o yaxşı skripka çalmasalar ha. Ondan sonra görəyəsən ki, mən 65 yaşım olacaq ya, olmaz. Bir daha sizə uğurlar arz edirəm, kitabxananın hər bir işçilərinə. Mən bura sevə-sevə gəldim və inanın ki, bəlkə də ola bilsin ki, o müəyyən işlərimiz çox olduğuna görə beynimizdə o qədər fikirlər var ki, və mən deyərəm ki, o beynimdə fikirlər təmizləndi, oksigen artdı. Mən yeni bir ruhla, yeni bir adı səhvəslə belə işə başlayacaq. Bir daha Rövşən müəllim, uğurlar arz edirəm hər birizə. Təşəkkür edirəm. İfaçılıqda zaman keçdikcə hadisa müəyyən yollar dəyişir. Düzdür, klasik ənənədən ayrılmamaqla görürsən yeni bir ifa deyək ki, haradasa nəzəriyyələri, ya ifa bir deyək ki, elementləri o ifaçılığa daxil olur. O cümlədən tarda da belə olur. Və tarda da, bugün artıq 20-ci, 30-cu, 40-cı illərin, 50-ci illərin val yazısını tarı dinləyirsən və bugün tarı qulaq asırsan, görürsən ki, artıq bəlkə də həyatın ritmi sürəti artıb, sürətlə ifaçılıq artıb. Amma baxırsan ki, adamın ürəyinə bir həzin bir nisil kesir ki, baxırsan, məsələn, o ifaçılıqda, muqsa, muğamda, o daha çox elə bir, bizə daha çox çatırdı. Çünki bu muğam elə bir, deyək ki, sənət nümunəsidir ki, elə bir dünyada onu qaça-qaça sürətlə deyib getmək mümkündür. Orada yerə düşünə-düşünə, onu biraz sakitliklə, biraz duya-duya, daha necə ki, suyu bıraxırsan, sel gəlir, bəzən görsən bir neçə santimetr o su torpağa eləmədi, o sürətlə keçən su ötdü, getdi, xopmadı. Amma o yavaş-yavaş damcı-damcı yağır-yağış görsən ki, elə bir ki, o ifada, o klasik ifa tərzində canımıza elə bir nəsə, ruhumuza daha çox şey qopurdu. Bayaq dedim Rövşən müəllimin sənətindən danışanda, dedim ki, o elədir ki, sinxron deyək ki, bir ifası ilə, yəni xanəndi ilə, müğənni ilə bir sinxron ifa yarada bilir. Bəzən belə görsən, musiqçi bir şey çalır, oxuyan özü üçün ayrı şey oxuyur. Qulaq asan bilmir ki, ona qulaq asın, qulağının biriyi tamam ayrı bir musiqiyə qulaq asın. Ayrı kökdə çalınan bir şeyə, o bir şeysə oxunan. Amma o sintez yaradanda, Rövşən müəllimin sənəti məhsus sintezi yarada bilir. Yadıma mənim o şəhriyarım, çoxlar incikçi gülüm, onlara naz eyləmirsən. Mən də incikçi mənim nazımı az eyləmirsən. Mən əşiran oxuram, pəncə əraq üstə gəzir, gözəlim türk olalı, tərkiz az eyləmirsən. Elə bir əşiran oxuyur, bir əraq çadır. Və o tamam, yəni belə, Rövşən müəllimlə mən dəfələrlə onun müşahidin şahidi olmuşam. Xüsusən də biz o vaxtın məclis ünlüsü hazırlayanda, bax bizim o ifaçıların, atanın da, Rəhmətli Kərəmin də, Səməndər müəllimin də, yəni orada ki, oxudular, o məclis ünsə düşdü. O, orada çox özə bəyənirdi, çox yerdən zəng edib dedilər ki, sizdə nə gözəl oxuyanlar var imiş. Mən də dedim ki, onlar oxumadı, onu oxudan var idi. Ki, bax, bunu biri başqa bir muğam oxumaq istəyirdi, dedi, yoxa, sən bu muğam oxuyarsan. O başqa muğama doğrudan da elə dəştini ata seçdi, Bayat Şirazı Kərəm oxudu,
Səməndər müəllim, başqa bir muğam, hətta qəzəlinə qədər mənə deyirdi ki, mən o tərəfə muzi tərəfə tənzimləyəcəm, onlar qəzəl seçsin, abi. Heç bir qoşma oxumasın. Amma bu diqqətdir artıq, yəni hər bir xanəndəni parçı, kaman saçı oxudur, onu necə deyərlər, onu şöv verir, onu dilləndirir. Və bu mənada Rövşən müəllim doğrudan da çox gözəl sintez yarada bilir xanəndiyinə. Rövşən müəllim, indi yenə sizə biraz əziyyət verək. Mən xarş edəyəm, Bayatı İsfahan əvvəl müstəqil muğam olub, Bayatı Qazarla başlayıb, nə bilim, Bayatı Şiraz, hə? Hə, indi Bayatı İsfahanla üzrü bəli gəlir, o, onu demək zalim yəl, o təsnif edək qoşun sərsinə, amma o klasik dədə-baba yolu ilə. Sürətsiz.
Özüm bu yaşda, 65 yaşında bir abriliziydim milletin içində. Çok sağ ol. Elə təsirləndirdi ki, və doğrudan da o yüzəl ənənələr yaşayır, onları yaşadanlar var. O yaşadanlar elə bil ki, bir sənət dünyasının zəncirləridir, naqilləridir. Bir nəsildən başqa nəsilə ötürür. Yalnız hamı, belə deyək də, novator yolla, yeni yolu gitsəydi, klassikadan əl tamam üzülsəydi və təbii ki, nə qədər böyük boşluq yararlar, nə qədər böyük bir, deyək ki, necə deyərlər, o musiqi aləmi, muğamlarımızın nə boyda zərbi vurlar. Mən o qədər arzulayıram ki, arada deyirəm ki, bir Bəhram Mansurovun çalğısını işlərdim. O kişinin tamam başqa yolu var idi, tamam ayrı yolu var idi. Yəni, oğlu Elxan Mansurov, o klasik atasının yolu. O könül dünyamıza yəqin ki, baxırsınız o səyyarə. Orada Elxan Mansurov, demək, klasik Bayat İsfahan Hicazla başlayırdı. Hicaz çaldı, Bayat İsfahana keçdi. İnan ki, adamın ürəyin çəkib apardı. Bu mənada, yəni, o yollar, çünki muğamlarımız çox olub, bir sayıca. Sonra onu birləşdiriblər, bir muğamın şöbəsi ilə də, mən musiqilərin yanında, deyəsən, çox bəhk getdim, bu lazım dördür. Amma, yəni, eşitdiyimizi, bildiyimizi, oxuduğumuzu mütaliyyən deyirik və gəlib bu sistemə salınıb da. Yəni, vaxtı ilə dəstgahlar 2 saat, 3 saat oxunanmış, nə qədər şöbələr var, o şöbələrin bir hissəsi ixtisar olunub, bir hissəsi çıxır, bir hissəsi unudulub gedir və bir gözəl bir, yəqin o nümunəni hamı yadındadır. Demək, Bayat Şirazda Dilruba çalırlar, bir şey kim oxumurmuş. Və bir gün o çalınında bu nədir deyib, ki, deyib, bilirəm bu var, Bayat Şirazdadır, amma nədirsə bilmirəm. Şey deyib ki, Hazır Hüseyin deyib, bu Dilrubadır. Alimə deyib, səsin var da, sən onu oxu da, niyə oxumayasın? Doğrudan da o Dilrubanın, deyək ki, instrumental variantı var idi, vokal variantı, oxu variantı yox idi. Gəlməklə, musiqi nə qədər zənginləşdi. Və yenə hamısı mənə bu danışdıran Rövşən müəllim musiqisi oldu. Rövşən müəllimin, çünki Rövşən müəllim sözün həqiqi mənasında o yaxşı ənənələri nəsildən nəsilə ötürür, o yaşadır və inanıram ki, öz tələbələrinə də, şagirdlərinə də, ondan öyrənənlərə də o klasik yolu aşılayacaq ki, o unudulmasın, nəsildən nəsilə ötüb getsin. Bir dənə uzun danışdım, bir balaca bir nümunə gətirib, deyəcəm, bu, yəni, başqa yoldaşları birinə söz verəcəm. Haradasa oktyabr ayıdır.
dəqiq, oktyabr ayı idi. Rövşən müəllimin tədbiri oldu. Ondan sonra tədbirindən sonra mən iki gün Bakıda qaldım. Axşam dedim uşaqlar açdılar, bülbülə qulaq astım. Demək, Süsən sümbülə qulaq astım, sonra qaşın qara, gözün qara. O, xüsusən o yeri var, ona qədər yanaqlı oxuru qıvrılvan şub baxanda, canımı oda yaxanda və sonra çeşitli aryalara qulaq astım, sonra nə bilim, romanslara qulaq astım, bir xeyli də dünya klassiklərinə, italyan musiqisinə oxuduğum nümunələrə görüb sabah açılıb, səhər üçün nəşriyyata getmişəm, 6 əsrli oğlanlardır. 6 əsrli oğlanlardır, bu, biri dizayner deyir, biri nə filan. Gəldim, dedilər müəllim, elə bir yuxusuzsan, nəsə yazırdın, dedim, yox, bütün gecəni bülbülə qulaq asmışam. Deyir ki, Polat bülbülə oğluna. Dedim ki, bülbülə. Polat bülbülə oğludur da o. Bir misal çəkdim, dedim, Polat təzə oxumağa başlayan vaxtı, Əhməd Xan Bakıxanovdan, Əhməd Bakıxanovdan soruşublar, onun oğuz haqqında ki, bəs Əhməd Xan bu Bülbülün oğlu başlayıb oxumağa. Deyir, valla, min illər keçər, deyir, kimsə sərat edib Bülbülün ünvanına bir kəlmə, çoğul, söz deyə bilməz. Bu qədər onun görünə söyləyəcək. Bu misalı çəkdi. Dedim, ay bala, mən nədən danışıram? Sən Bülbül, dedir, yox, işləmiş. Qətə gəldim. Azərbaycan vakal sənədi, xalq mahnılarımızın yaşaması, onun nota köçürülməsi, onun, deyək ki, müxtəlif variantlı xalq, çox variantlı xalq mahnılarımız var. Onun bütün variantları, bu hamısı bugün Bülbülün repertuarından götürüb oxuyurlar. Deyirlər ki, axtarıb tapışı, adını çəkmirlər qısqançlıqla. Hətta mən Elnara Abdullayevadan gözləyirdim ki, o bir xalq mahnısı oxudu. Deyir ki, ayınlərə, hardan deyir bu klassiklərə, bu Bülbül sənəti, o 60 şey, Bülbül sənəti, belə bir komplet vallar topusu var idi. O məndə var o. Haradasa orada 60-dan yuxarı xalq mahnısı da orada var. Yəni, onun da adını çəkməyə, yəni bu çox qəribə bir zaman gəlib. Klassikləri bilməmək, klassiklərdən uzaq düşmək. Və Rövşən müəllimin, təbii ki, ifasından sonra yaxşı olardı biz şeir dinləyək. Mehriban xanım bir şeir desin və sonra mən çox təəssüf ki, üzr istəyirəm, Haqqı Zalalıyan çox danışdım. Biz burada rəhmətli Əli Səmədli həmişə müsabiqələr keçirdir, deyil. Uşaqlar şeir müsabiqəsinin, şairlərin şeirini deyəndə həmişə hissənirdi ki, öz həm yerlərimizin də deyəndə ki, çox gözəl şeirləri var da, həm yaşayıb yaradanlar və həm də müasirimiz. Bir Əhməd Tanıt müəllimə Adil müəllimin şeirini demişdi. Mən də istəyirəm bir həm yerimizin, ətraf sərrafın bir şeirini sizə deyim. İnşallah xoş sizə gələr. Sən ki bircə kəlmə söz dedin mənə. Cəmi bircə kəlmə. Nə az, nə də çox. O sözün ox kimi batdı sinəmə, daha yaşamağın bir mənası yox. Sonra gülümsündüm, təbəssümündən könlümə yayıldı həyat işığı. Elə bir qəribə hiss keçirdim mən, sevinç qarışığı, qəm qarışığı. Məni bircə anda yüz hala saldın. Önündə acizəm bu həqiqətin. Gözümdə ucaydın, daha ucaldın. İnandım, böyükdür səlahiyyətin. İndi aytat şeydim düşmənim. Ən qorxulu düşmənim. Çaş biləydim bunu mən. O zərbə vurmamışdan kəsəydim yolunu mən. Kimdir mənim düşmənim? Yaxşımı qoyub yamanımı danışanmı? Yox. Eyiblərimi deyib arxamca gülənmi? Yox. Mənim nöqsanlarımı məndən yaxşı bilənmi? Yox, yox, yox. Onların gözlərini taxaydım öz gözümə. Özgələrin gözü ilə baxaydım öz özümə. Bacarsaydım bunu mən, onda mən olardım. Məni məndən yaxşı görə bilən dostlarım. Arxamca qəhqəh çəkib mənə gülən dostlarım. Gülün, elə gülün ki, çatsın qulaqlarıma sizin gülüşləriniz. Yamanımı danışın, elə danışın ki, siz mən də xəbərdar olum. Yamanımı danışın, qoymayın ki, mən özümə vurulum. Ən qorxulu düşmənim, gələrəm öhdəsindən. Ancaq özüm özümlə bacara bilmirəm mən. Özüm öz əllərimlə bir gün bal içirəmsə,
bir gün zəhər içirəm. Mən həyat yollarından ayaqlarımla deyil, əqidəmlə keçirəm. Bakıda o möhtəşəm, o tədbirdə iştirak edənlərdən biri də Pərviz müəllim idi. Pərviz müəllim uzun illərdir Rövşən müəllimdən dostluq edir. Həm onun dostudur, həm də onun sənətinin vurğunudur. Dostluq bir yana, həm də bir sənətkar kimi Rövşən müəllimi sevir, onun sənətinin vurğundur. Pərviz müəllim, buyurun. Kitabxananın əməkdaşlarına təşəkkürümü bildirirəm. Bu faizin son günü. Çördə Sazaq bizi bura yığıb, Rövşən müəllimi sənətini işləyib. Mən xoşbəxtəm ki, 20-ci əsrdə doğulmuşum. Xoşbəxtəm ki, 21-ci əsrdə də yaşayıram. Xoşbəxtəm ki, Rövşən müəllimi müasiriyəm. Biri var Allahın verdiyi nemət, bir də var insan əliylə yaranan. Məsələn, Parisdə Eyfel insan əli ilə qurulub. Moskvada Kremlin insan əli ilə qurulub. Göyçayımız haqqında isə ilk ağla gələn Göyçaydan kənarda nard. Mən arzu edirəm ki, Rövşən müəllim, siz böyük sənətkarsınız. Az qaldı. Ömrün kamil yetkin çağında yaşayırsınız. Böyük arzularımdan biridir ki, Allah mənə qismət eləsin. Göyçaydan uzaqlarda, Göyçayada gələndə Rövşən zaman avarı çəkir. O uzaqlığa arzulayıram, siz ki çatasınız. Qədim Yunanistanda 60 yaşı tamam olmayana mühüm dövlət vəzifəsi filanı verməzdir. Siz o 60 yaşı keçmişsiniz, ömrün kamil çağındasınız. İfacı sənətkarsınız. Həm də yeri gələndə o yaradıcı nüansları da əlavə edirsiniz. Hamımızın sevimlisiniz. Allah barmaqları zubar edəsin. Rövşən müəllim haqqında müxtəlif məclislərdə söz demişəm. Həmişə də qısa, konkret, az. Niyə? Elə bil ki, bir rəssam bir tablo çəkib, fərqi yoxdur, nə bilim, portret olsun, mənzərə janrı olsun. Onun haqqında cilid-cilid kitab yazmaq olar ki, belə təsvir edib, rəng çalarları, keçidlər, işıq, gölgə. Amma bircə dəfə tablonun özünə baxmaq kifayət edir ki, o əsər haqqında dolun fikrə malik olasan. O sənin içinə gəlir çata. Hopa. Rövşən müəllim haqqında ən gözəl sözləri, ən təmtaraqlı nitqləri demək olar. Amma ən yaxşısı onun ifasına sadəcə qulaq asmaqdır. Var ol, qardaş. Allah barmaqları var edəsin. Poeziya nümunəsi, nəhayət, Əsrəm əlim, buyurun. Sənət sevərləri, musiqi sevərləri, hər bir üzrəkdən salamlayıram. Salam olsun ildırımlı bulutlara. İldırıma qucaq açan palıdlara. Salam olsun sinəsini sellər döyən qayaların sərtliyinə. Salam olsun dar ayaqda sarsılmayan kişilərin mərtliyinə. Salam olsun qılıncılara, qalxanlara. Salam olsun yıxılanda öz yerindən kişi kimi qalxanlara. Salam olsun öləndə də inamını öldürməyən. Gecələr nə etdiyini gündüzlərə bildirməyən. Allahı ilə söhbətləşib dərdləşənə. Cəmiyyətin sərt üzünü görə-görə sərtləşənə. Salam olsun öz içində hönkür-hönkür ağlasa da, düşmən üstə qəhqəh çəkib gülənlərə, salam olsun haqq uğrunda ölənlərə. Salam olsun salamların mənasını dərk eləyib, mən verdiyim salamları səxavətlə alanlara. Salam olsun Allahı ilə tək başına qalanlara, salam olsun haqqa səcdə qılanlara. Əzizlər doğmalar, aqillərdən biri yazır ki, ağıllı insanlar məsləhət bilməzlər ki, əlinin zülfüqarı qınında, sədinin sözü qəlbində qalsın. Həzrət Əli buyurub ki, biləndə susmaq, bilməyəndə söyləmək qədər çirkindir.
Bu sözdən ilham alan Sədi Şirazi yazdı ki, ədəb sayılsa da məclisdə susmaq, məsləhət zamanı danışmaq gərək. İki şey insana nöqsan sayılar, yersiz susmaq ilə yersiz söz demək. İnsanlar arasında ünsiyyət yaratmağın ən təsirli vasitəsi sözdür. Sözlərin isə ən gözəli, ən qiymətlisi, ən dəyərlisi Allah kəlamıdır. O Allaha yaratdıqlarının sayı qədər şükürlər olsun ki, bax bizləri belə-belə gözəl gündə görüşdürür. Ramiz Rövşən demişkən, şükür hər ötən axşama, hər gələn sabaha şükür. Şükür çiğnimdə başıma, başımda papağa şükür. Qapım döyülür deyəsən, kəllatmısan, əcəlmisən, hər kimsənsə xoş gəlmisən, hər gələn qonağa şükür. Buyur boynumu baltala, geçsəm də torpaq altına, yenə də lənət şeytana, yenə də Allaha şükür, yenə də Allaha şükür. Həyatda hər şeyi zövqə və imkana görə dəyişmək olar. Vətəndən və anadan başqa. Vətəni və ananı seçmirlər. Bunların hər ikisi tale tövhəsidir, alın yazısıdır. Vətən müqəddəsdir, vətən əzizdir. Bizim bütün sevgilərimizin əvvəli də, axırı da vətənlə bağlıdır. Vətən təkcə torpaq, yub-yuba deyil, vətən bizik, hamımızıq. Onun dünən nə də, bugün nə də, sabahına da biz hamımız əməlimizlə, əməyimizlə, lazım gəlsə canımızla, qanımızla cavab deyik. Vətən ata, vətən ana, biz vətənsiz yetim uşaq, vətən bizsiz öz körpəsi itən ana, bunu bilib qana-qana hərə bir cür ərk eləyir. Vətən səni hərə bir cür dərk eləyir. Kimi üçün vətən sözü ceyran əti şiş üstündə, kimi üçün vətən sözü qalxan olur tutulanda bir fırıldaş üstündə. Beləsində nə lazımdır vətən nədir? Beləsinin elini al, dilini al, komasına əl vurmasan bilməyəcək vətən nədir? Hərdən məndən soruşurlar vətən nədir? Deyirəm ki, tozlu torpaq, bir içim su, qara daşdır. Vətən mənəm, vətən sənsən, vətən bizik. Bu torpağa təvənnasız yarımasaq vətənsizik. Vətəni vətən edən onun övladlarıdır. Rövşən mənim kimi övladlarıdır, Allah var eləsin. Mənim əziz vətənim, ruhum, canım, vətənim qüdrətə baxadığında, hikmətə baxadığında deyim nəsən xəzinə, baxıb nurlu üzünə, aranına, dağına, milinə, muğanına, Şirvanına, Qarabağına ad qoyub can deyiblər, Azərbaycan deyiblər. Səni vətən seçənlər, adına an içənlər, çınarına xan dedi, dağına sultan dedi, laf işi qan olan da, yarım can da can dedi, mən də can, can deyirəm, Azərbaycan deyirəm. Azərbaycan deyəndə düşmənlər də can deyir. Dönüş çıxıb gözündən düşənlər də can deyir. Can deyir qan qan deyən, od alovdan don geyən. Gəzdim söz sırasında, ölkələr arasında, tək sənə can deyərlər, Azərbaycan deyərlər. Mənim Azərbaycanım, adının da canı var. Könlümün nə qorxusu, nə də həyəcanı var. Yağı güc gələ bilməz, bu vətən ölə bilməz. Niyə, nədən, nə üçün? Çünki tükənməz gücün, hamı sənə can deyir, can, can, can Azərbaycan deyir. Çox sağ olun, sağ olun. Rövşən müəllim, təbii ki, bu gözəl şeirlərdən sonra gözəl bir ifa yerinə düşərməni gəlir. Thank you.
Bir şeyə ki, belə vurğunluq var, o da bir xəstəlikdir, dərd. Ki, doğrudan bu qədər səsi yadda saxlamaq, bu səslərlə, deyək ki, haradasa oturub durmaq, yatıb durmaq, yuxunda səs eşitmək, o səsi tapıb o yerinə qoymaqda, o haradasa alətdə, o səs çıxana qədər, onu axtarıb tapmaqda istədiyin alınana qədər. Bu, gələk bu insanın ürəyi ilə qulağı həm ahəng olsun. Ürəkdə ola bilər, nəsə olar. Mən də ürəyimdə elə gözəl oxuyuram ki. Amma əgər başlasam, hamı çıxıb gedəcək. Səmimi deyirəm. Yəni, elə bilirəm ki, bayaq o Rövşən müəllim Bayat İsfahan çalanda mən 1912-ci ildə Seyid Şunski Bayat İsfahan oxuyub, iki qəzəl oxuyub, Füzuli. Mən o qəzəl ürəyimə deyirdim. Bir o hansıydı? Sərvazadı qədinlə mənə yüksan görünür. Nəyə sərgəşdə olan baxsa furaman görünür. Can görünməz desələr, təndə inanmam nişəkim. Lütfədən hər necə baxsam tənlə can görünür. Ey deyən, ah eyləmə yarı görsək. Mənə düşvardır o, gər sənə asan görünür. Qəzəli hamısını demirəm. O dövrdən bəri Bayatı İsfahan oxuyanlar hamısı o qəzəli oxuyurlar. Yəni, onu elə Seyid Şunski tapıb otuzdurub ki, orada Bayatı İsfahanda. Və bir də ki, o, ey xoş ol, məsl üçün bilməz qəm aləm nəymiş, nə çəkər aləm üçün qəm nə bilir, qəm nəymiş. Bir təri silsiləy, eşqinə düşdüm nacaq, indi bildim səbəbi, xilqət-i Adəm nəymiş. Oxu köçsümdən ötüb, qalmışmış peykanı, ah bildim səbəbi, ah Adəm, Adəm nəymiş, onu da gözüm yarımsa saxladım. Yəni, o qəzərləri, o mənim ürəyimdə, Alim Qasımovun səsində, Seyid Şünskinin səsində, Bayat Şiraz oxuyan digər xanədələrinin səsində mənim qulağım deyil. Elə durdum, özüm oxuyuram. Onu mənə yaşatdın, çox sağ ol. Bizim dostlarımızdan biri də, bizim tədbirlərimizin daimi iştirakçısı Vaqif həkimdir. O, Rövşən müəllimdən çox yaxındır. Rövşən müəllimin sənətinin vurğunlarından biridir Vaqif müəllimdir. Buyurun, siz də. Gəlin, çox sağ olun. Mən söz verdiyiniz üçün bayaqdan valla baxıram ki məkan həmən məkandır, amma zaman həmən zamandır. Bu duyğuları bizə yaşatdığımız üçün burada üç bacımız var, onlara minnətlər edirəm əvvəldən. Və bura Rövşən müəllimin məclisinə gələndə dedim, indi gedəcək, biraz borcumuzdan verəcək. Rövşən müəllim yəqin ki, dincələcək, necə başqa gördüm, yox, burada elə yenə də tarazərinə bir misra yardıma düşdü ki, Şam yanmayırsa demək ki, yaşamır, Şamın yaşanması yanmağındadır. Rövşən müəllim yenə yandı, bir müəllim dediyi şeyindəki kimi, tarı da yandırdı, bizi də yandırdı, gözümüzdən yaş da çıxartdı, yaşayan duyğulu anlar yaşadıq, buna görə Rövşən müəllimə də minnətdarıq. Çox sağ olun müəllim, yaxşı ki, varsınız. Mən bir haqdan düşünürəm, Allaha şükür eləməliyik ki, bizi Göyçəkimi rayonunda dünyaya gətirdik. Allaha şükür eləməliyik ki, bizi Rövşən müəllimin yaşadığı zamanda dünyaya gətirdik. Onu görürük, eşidirik səsini, ifasını eşidirik. Allaha şükür edək ki, bizim Göyçəyimizdə şairlərimiz olub, sahib seçilən, Azərbaycanda tanınan, dünyada tanınan. Onlardan bir də rəhmətli Əli müəllim olub ki, bu gördüyümüz bu məkanı bizə miras qoyub gedir. Necə tədbirlər keçirmişik burada, hamısında Rövşən müəllim iştirak edir. Biyat dediyim kimi, borcumuzun üstünə yenə borc yurdu. Bugün də bir qədər borcun üstünə borc qoydu. Nə fərq qaytaracaq onu bilmirəm. Şükür edirəm ki, mənim üzr istəyirəm, toy məclisimi Rövşən müəllimə həval eləmişdik. O da Bakıdan bir mehman müəllim var idi oxuyan, İslam Rızaevin tələbəsi idi, onu dəvət eləmişdi. Yəqin ki, yadınıza gələr, 90-cı illər skripka modda idi, natiqi dəvət edirdilər, gitara modda idi.
Tamam sizə desin, sintezator moddidir. Mən nə qədər təkid elədə dedim yox. Bizim məclisdə ancaq muammal olacaq, dur övşəmlər. Şükür ki, bu vaxtda az da olsa borcundan çıxmışam. İnşallah fikrim var ki, oğlumu da ton eləyəndə Rövşən Bəyalı tapışaq bu işi. İnşallah. Burada musiqiçi qardaşlarımız əyləşib, onlara da minnətdarımı bildirirəm. Amma bir balaza qardaşları kimi tövsiyəm var. Bizim toy məclislərində biraz bayağı musiqilər gedir. Və hətta sizdən onu təkidlə istəyirlər. Amma bir kimisə hansısa bir dahinin sözüdür. Çox güman ki, bu Amerikanlarıdır. Deyir, yalanı o qədər çox tez-tez desən, onu həqiqət kimi insanlara çatdıra bilərsən. Sizdən bir tövsiyəm var. Toy məclislərində az-az da olsa keyfiyyətli musiqilər səsləndirin. Məcbur edin ki, o xalqın, necə deyim sizə, zövqü biraz müsbət tərəfə formalaşsın. Körlanmasın, bəli, axsaqlar. Yenə də minnətdarım eləyirəm, çox danışmaq istəmirəm. Adil müəllimə də minnətdarım eləyirəm. Çox sağ olsun ki, gəlir həmşə məclisimizə iştirak eləyir. Çox sağ olun, minnətdarım olunuzu. Çox sağ olun. Adil müəllim, məclisdə tanınmaq üçün yoxluq. Müəllimiz sevən insanlardan biri də Adil müəllimdir. Adil müəllim, Rövşən müəllimi həmişə musiqisini dəyərləndirib və Adil müəllim də ürək sözünü eşitmək istəyərdir. Mən də ilk olaraq bu kitabxananın kollektivinə, rəhbərliyə minnətdarımı bildirirəm ki, mənə də dəvət ediblər bugünkü məclisə. Demək, dahi Üzeyir bəyin bir sözü var, deyir ki, musiqi sənə xoş gəlir. Ona görə ki, sən onda öz qəlbinin səsini eşidirsən. Dahi Sadıqsan tərəfindən dizdən sinəyə qaldırılan, ürəyə bir qədər də yaxın olan bu tar musiqi aləti sonrakı illərdə Qurban Pirimov, Bəhram Mənsurov, daha sonra digər bizim sənətkarlarımız Həbib Bayramov və Ramiz Quliyev və digər bu saylar çoxdur tərəfindən daha da inkişaf etdirilib və bugün biz xoşbəxt bir insanıq ki, bayaq deyildiyi kimi biz Rövşən müəllimin müasiri bir rayonda yaşayırıq, onun sənətinin, onun yaradıcılığının vurğunuyuq. Yəni, o barmaqları ilə o simlərə toxunduqca bizim daxilimizə nüfuz edir. Biz biraz sənət adamı olaraq, biz biraz yaradıcı adam olaraq bu musiqini daha həssas duyuruq, qəlbimizin o həzin notlarına toxunur. Qabil müəllim də dedi, Adil müəllim də dedi, vaxtilə musiqi alətlərinə meyil etməkləri, lakin belə deyək də, bir uğur əldə etməkləri ilə mən də bu sərgiyə aid olanlardanam. 1979-cu ildə mən də həvəskar olaraq başlamışam qarmon musiqi alətinə, lakin təbii ki, heç nədə öyrənə bilmədim, elə yaxşı öyrənəmədim. İndi elə bayaqdan Fazıl qardaşıma baxa-baxa qaldım və həmən qarmon alətimi də bugün də saxlayıram, yadigar olaraq uşaqlıq dövrümdən. Amma çox xoş oldu ki, aqsaqqallardan üzr istəyirəm, böyük övladım, böyük qızım musiqini də sevdi, seçdi və Rövşən müəllimin rəhbərlik etdiyi musiqi məktəbində fortepiano sinifində oxudu, qutardı. Bugün universitet tələbəsidir, pedagoji universitet tələbəsidir. Və deməyim ondan ibarətdir ki, Rövşən müəllim böyük sənətkardır, böyük insandır, gözəl insandır, şəxsiyyətdir, bir sözlə deyək şəxsiyyətdir. Və onu dinlədikcə, bir var, elə insanlar var ki, onların sənəti ilə şəxsiyyəti vəhdət təşkil eləmir. Amma çox sevindirici haldır ki, onda bu daxili mədəniyyət, insanlıq onun sənəti ilə vəhdət təşkil eləyir. Rövşən müəllim, mən sizə can sağlığı arzulayıram. Sizə uzun ömür arzulayıram. Və hər zaman belə məclislərimizin yaraşığı olasınız. Biz sizi çox sevirik və sizi bağrımıza basıb öpürük. Var olun. Allah razı olsun. Mən də deyirəm, bu Adil müəllimdə məsuliyyət var. Rövşən müəllimiz sevən insanlardan biri Nərmandır. Mən ondan müəllim ona görə demirəm ki, Nərman mənim şagirdim olub, Nərman mənim özü sevimli şagirdim olub. Nərman mənim məktəbdə yaratdığım dram dərnəyinin, öz fəaliyyət kollektivinin, yəni məktəbdə bir kət məktəbində bir uzun müddət o məktəbdə o bir örnək kimi, nümunə kimi rayonun bütün
deyək ki, ziyalıları gələrdi bizim ədəbi bədii gecələrə. Və Nərmanın gözəl bir ahı kimi oxumağı da var idi. Yadındadır Nərman, çox qəşəng oxuyurdu, nə o xalqmağınsın. Nərman sözün əhəmiyyətindən sənəti sevən adamdır. Təbii ki, o onun peşəsindən irəli gəlmir. Hamı düşünər ki, sənəti sevməlidir da, ixtisası mədəniyyət işçisidir. Ondan irəli gəlmir. Mədəniyyət işçisi olub sevməmək də olar. Diplom da alarsan, gələrsən, diplomun kölgəsinə dayanarsan. Mədəniyyət işçisi olmayıb. Bir texniki sahələrə, hansısa bir sahədə deyə mütəxəssis olarsan, adi bir insan olarsan, amma musiqini sevərsən. Bu xoşbəxtlikdir ki, Nərman həm mədəniyyət işçisidir, həm mədəniyyətin dostudur, həm mədəniyyətin memarıdır, həm də onun fəaliyyətidir. Böyük mədəniyyətin məzunudur, belə deyək də. Yəni, uzun illər bizim rayon tədbirləri həmişə elə Nərmanın əziyyəti ilə, zəhməti ilə keçirilir. Mən də baxanda sevmişəm ki, mənim şagirdim, maşallah. Belə gözəl, deyək ki, ictimaiyyətçidir və gözəl sənətkardır və bizim gözəl tədbirlərinin yaradılmasında onun uğurları böyükdür. Nərman mənə, buyurun. Elə ona görə deyək. Uşaq vaxtı hamımızın əzbər bildiyimiz bir təmsil vardı. Heç mən bilmirdim musiqi nə olan şeydi, onda o təmsildə bilirdim ki, nəsə musiqi belədi. Sazandalar təmsili vardı. Dəcəl meymun çolaq ayı çəh keçi, bir ulağa yoldaş oldu hər üçün. Dörd səslicə bir musiqi nəğməsi çalmağa həmahəng oldu cümləsi. İki kamança, iki dənə tar taxdılar, bir çəmənin üstə məclis yaptılar. Oturdular, tərəb bəzmi qurdular, mizrabı tara nə qədər vırdılar, seyfa ki çıxmadı tarın sədası, ucalmadı kamançanın nəvası. Eşşək bağırdı, qardaşım, toxda dur, mən duymuşam illətini, bax budur, bizim belə oturmamız qələtdir, cərgə ilə duraq, bu məsələtdir. Başladılar, nəğmələri çaldılar, yenə səs çıxmadı, heyran qaldılar. Meymun dedi, bir dayanın qardaşlar, mən duymuşam illətini, bax budur. Qoy tarçılar qalxıb ayağa dursun, kaman çalanlar üzə otursun. Gəlin indi nəğməni başdan çalaq, dağa, daşa, şəhrəyə şuuri salaq. Başladılar, nəğmələri çaldılar, yenə səs çıxmadı, heyran qaldılar. Kesti bu əsnada oradan bir bülbül, yalvardılar, sən et bizə təəmmül. Biz bir neçə kamança tar tapmışıq, burada bir işlət məclisi yapmışıq. Xahişimiz budur, biraz da zəhmət çəkib, bizə oturmağı gəlirlər. Bülbül dedi, bir dayanın qardaşlar, bu növilə olmazlar yoldaşlar. Musiqi zövqü istəyir bu sənət, bir də ki, elmi ilə qabiliyyət. Bundan ki, yoxdur sizlərdə bir əsər, boş yerə zəhmət çəkməyir müxtəsər. Çox-çox üzr istəyirəm, bəzi yerlərində çalışdım. Adil müəllim bir başlayanda bir söz dedi, Tarzan. Bir vaxtı televizya ekranlara bir film çıxdı, Tarzan. Bütün hamı istəyir ki, Tarzan olsun. Uşaqlar ağaca dırmaşırdı, oradan sallaşırdı. O Tarzanın səsini çağırmaq istəyirdilər, çağırda bilmədi. Elə Tarzan kimi də qaldı. Adım qalır. O Tarzan sözü elə belə sözdür. Bugün televiziyada, nə bilim, məclislərdə çoxlu tar çalanlarımız var. Deyirlər ki, tarda ifa edir filan kəs. Yəni, tarda müşahidə edir filan kəs. Amma bəzilərinə deyirlər ki, ifa edir Tarzan Rövşən Zamanı. Bu o Tarzanlandır. O, mən dediyim kimi, o sazı yerə ağzın diriyib, mən başının üstündə çalıb, yanında çalıb, onunla sənətkar olmaq olmaq. Sənətkar belə olmaq olmaq. Rövşən müəllim kimi olmaq olmaq. Yaşar, yarat, Rövşən müəllim. Bir şey də qeyd edəyim ki, Sahib müəllim də bugün burada iştirak eləməli idi. Deməli, Kürt Şaban kəndində deyəsən, qazın açılışı ilə bağlı təcili çağırış oldu, ora getdim. Mən Sahib müəllimin də salamlarını sizə getirirəm. Təşəkkür edirəm kitabxananın işçilərinə, bura əziyyət çəkib yığılan hər bir şəxsə və artıq 2 saata yaxındır ki, məclisimiz davam edir. Səbirlə durub Rövşən müəllimi dinləyən hər bir kəsə təşəkkür edirəm. O cümlədən
ağsaqqallarınıza da, gözəl insanlar, vaxtınızı, gözəl vaxtınızı həsr eləmişsiniz və mən istəyərdim ki, elə səhər, günorta, axşam Röcən müəllim çalsın, bizə ifa edəsən. Bu tar zən sözü, tar bizim sözümüz, zən ərəb dilində döymək deməkdir. Məsələn, sinə zən deyirdilər, o matəmdə da sinə döyən, tar zən, tarı döyən deməkdir. Mən də deyirəm fikirəcəm ki, niyə hazır bana öz sözümüzlə demək, fars sözün qarışdırıb bir tar döyən deyilə, tarsı deyək ki, tarın sahibi, tarın yiyəsi. Yəni, bu mənada demişdim bayaq mən. Müşrik verir, tarçı verir. Hə? Müşrik verir, vey tarçı, çal oxur, könlümü al oxur. Müşrik çünki böyük, Azərbaycan dilinə böyük sevgisi var idi, dili də gözəl bilirdi. Və bu sadıq xatırlatdılar, adamı çaşdırdılar. Yəni, bilmədi, haradan başlayaq, harada qutaraq. Bu sadıq xatırlatmaq. Bu, bilirsiniz, o, bəlkə də bizə bir məhdudiyyət ölçü qoyur ki, vaxt da gəlir, keçir, təxminən saat neçədə qoyur. Kim haqqında danışırsa, Röşən, sevgi ilə danışır. O sevgini, o məhəbbəti o özü qazanır. O öz istedadı ilə, özünün mədəniyyəti ilə, özünün böyük məsuliyyəti ilə, özünün öz sənətinə sevgisi ilə. Əgər insan öz peşəsini, öz sənətini sevməsə, onu başqasına sevdirə bilməz. Onu başqasına sevdirə bilməz. Bizim bir rus dili müəllimimiz var idi, yəni mənlə bir yerdə işləyirdi, bir məktəbdə. Yaxşı rus dilini gözəl bilirdi, gözəl rəssamlığı var idi. Zəng vurulurdu, direktorla zavuz, Allah hər ikisindən rəhmət eləsin o dövdə işləyirdi. Onu sinifə apara bilmirdilər. Basırdılar, atardılar sinifin qapısı yanına, deyil ki, ay Allah, nə olar, bura çatanda mənim canım alın, mən girib o sinifə çıxmayayım, həyə gedirəm, rəhmətli əvəz mənim, manofor əvəz, ulaşırlar, gözəl rəssam idi, rəssam olmaq istəmişdi, gedib Surikov adına rəssamlığa girə bilməmişdi, gəlib rus dilinə məlum olmuşdu, qarlı bir havadır, haradasa fevral ayıdır, sulu qar yağır, o vaxtı gedirdilər o yer belləməyə, qadınların maşının üstündə qar yağa-yağa, aparırlar ki, o bağı yer belləsinlər, arxısa təmizləsinlər. Təbii ki, orada palto ilə getməyəcəklər, şubə ilə getməyəcəklər, adı yüngül palta. Mənimin ortağında qaz yanır, biz Qarabağlar məktəbində işləyir, biz soyuqdan əsirik. Baxdı, ah çəkdi, dedi, nə xoşbəxt adamdırlar, edir. Onlar açıq havada, təmiz havada, onlar sinifə girmirlər, uşaq yanına girmirlər. Axırda da müəllimi atdı. Yəni, insan öz peşəsini sevməyəndə, istəyir nə qədər gözəl bilsin, orada heç bir uğur, nailiyyət olmaz. Röşən müəllimin istedadı, biliyi, Röşən müəllimin deyək ki, çalışmaları və nəhayət onun başında da böyük bir sevgi durur ki, o musiqiyə sevgi və o sevgini də biz həmişə şahidi oluruq ki, Röşən müəllim hər dəfə, hər hansı bir musiqi parçasını ifa edəndə, elə bir ilk dəfə ifa edirmiş kimi məsuliyyətlə yanaşır. Onu bəlkə də həyatı boyu min dəfə ifa edib o mananı, o təsnifə. Amma hər dəfə onu təkrar ifa edəndə elə bil ki, ilk ifasıdır o həyəcanla. Necə ki, müəllim ilk dəfə sinifə girəndə hansı həyəcanı kesilibsə, Röşən müəllim insanların qarşısında o həyəcanı, o məsuliyyəti kesilir. Röşən müəllim, buyurun, ürək üz istəyən. Nəsə, yəni artıq bunu öhdürəcəm. Eləyəcəm, amma böyrə sözlərimi demək istəyirəm. Hər halda hər şeyin əvvəli kimi sonu da var, deyək, ola bizim arxan insanlar da var burada. İlk növbədə kitabxanın əməkdaşları, Bitanət xanım, Mehriban xanım və burada çalışan, əziyyəti olan bütün insanlara çox təşəkkürümü bildirirəm. Bu kitabxana mənim üçün bir məbədə çevirilib, çünki həqiqə mənada bu xanımların mədəniyyəti və burada şəkilləri, əksləri asılmış insanların ruhu sanki bu binada gəzir və o məsuliyyəti mən özümə daşımağı borc bilirəm. Çünki binaya girəndə, bu otağa girəndə biganə olmaq olmaz. Çünki bu insanların gördüklərim, təmasda olduqlarım da var. Ən aşağısından Mamet müəllim Quliyev rəhmətlik müəllimin olub, mənim asesinalı musiqi məktəbinə girməyimdə çox böyük rol olub və o 4 il ərzində orada çin-çinə olmuşuq, çox şeyləri öyrənmişik, axsaqqaldıq eləyib.
Əməkdarın cəsənat xalqının Qara-Qarayla böyük tələbələrindəndir, böyük simfonikdir. Sadəz olaraq, biraz xalqla təması zəif olduğuna görə onu Göcəydə o qədər tanımlar. Çox böyük ustad, çox böyük sənətkardır. Burada şairlər var, onlar mən görmüşəm, dünyasını dəyişənlər var. Mən aşağısından xoşbaxtım ki, böyük gündə alır mənimə yan-yan oturmuşam, mənim müasirimdir. Mənim aləmimdə elə Adın müəllim elə Azərbaycanın böyük mütəfəkkirlərindən, böyük filoloqlarından, şairlərindən biridir. Sadəcə olaraq o Qabilin sözü səhv düşəndi yerimiz məsələsi olur. Bu da Allahın bir yazısıdır ki, biz sizinlə bir yerdə olaq. Mən Adın müəllimə yan-yana oturum. Yəni bizim bütün tədbirlərimizi, məclislərimizi hamısını bir yerdə yolu vermişik. Çox təşəkkür edirəm hər birinizə, vaxtınıza, ardınıza görə, məni saydığınıza görə. Mən buna tək mənə yox, Azərbaycanın mədəniyyətinə, Azərbaycanın musiqisinə, incəsənətinə verilən dəyər kimi qiymətləndirirəm. Çünki biz bir fərd kimi tanınarıq ki, bu Rövşən Zamanovdur, bu Adli müəllimdir, amma biz bu xalqın övladlarıyıq, bu mənəviyyətin daşıyıcılarıyıq. Az çox nəyə nail olmuşuqsa xalqımıza minnətdar olmalıyıq. Bu torpağa onun suyun içmişik, çörəyi yemişik, valideynlərimiz burada yaşayıblar, bizi dünyaya gətiriblər. Əlinizə təşəkkür edirəm, çox böyük mənə diqqət götürdüyünüzə görə və adım mənim sözü musiqi edirdi təbii ki, görüm ürəyimə nə gəlirsə, ora çıxana kimi bilmirəm nə olacaq, nəsə bir şey olacaq. Bak. Çox sağ olun, təşəkkür edirəm adınıza. Siz alın. Thank you.
mənimlə bir yerdə oldu. Bizim gözəl musiqiçilərimizlə bir yerdə oldu. Onlar da öz minnətdarımı bildirirəm ki, onlar da öz ifaları ilə Rövşən müəllimi tək qalmağa qoymadılar, onlar birlikdə oldular. Burada çıxış eləyən ürək sözlərini bildirənlərə minnətdarlığımı bildirirəm. Rövşən müəllim öz sevgisi, məhəbbətin müxtəlif tərzdə çatdıranlara minnətdarlığımı bildirirəm. Gəlib burada bu 2 saat yarıma yaxın burada oturan insanlara, çoxulab 3 saata yaxındır ki, onlar tədbir başlamamışdan da 1 saat, yarım saat əvvəl gəlmişdir minnətdarlığımızı bildirirəm. Və arzu edirəm ki, o Nəbxəzir deyir, hər ömrün ölçüsü dünyada ildir. Həyat təbiətin şah əsəridir. İllər ömürlərin sonu deyil ki, illər ömürlərin sahilləridir. Bir ömür cəmimiz, böyük bir ömür bir ümmandır da, bir sahilə, indi 2019-cu ilin sahilinə yanalırıq. Arzu edirəm ki, 2019-da da, 2020-də də, 2030-da da, 2040-da da üzü o tərəfə, Allah nə qədər məsləhət verirsə, elə bir yerdə olağımı, musiqini, poeziyanı, ədəbiyyatı sevən insanlar bir yerdə olağım. Rövşən müəllimin gözəl musiqisindən, onun həmkarlarının gözəl ifalarından ləzzət alağım. Deyək ki, biz də yaşadıq. Bax, bu günü biz yaşadıq. Çox sağ olun. Minnətdarım, hamınızın bayramınızı bir daha yenilizi təbrik edirəm. Rövşən müəllim, sizə yeni yaradıcılıq uğurları arzulayıram. Siz sənətinizin elə bir zirvəsindəsiniz ki, çoxlar ona qibdə ilə baxır. Elə arzu edirəm ki, elə həmin o zirvəni, həmin ucalığı həmişə qoruyub saxlasın. Siz təbii ki, belə də olacaq. Çox sağ olun. Amma indi ürəyim dözmür mənim. Buyurun, buyurun. Bağışlayın, çox vaxtınızı almayacağım. Mikrofonu verək. Yox, müəllim, çox sağ olun, ehtiyac yoxdur. Siz bilirsiniz ki, belə bir dövrdə tarı dilləndirmək o qədər də çətin deyil. Amma repressiya illərində, tara sus deyən dövrdə bizim mübariz bir şairimiz, indi hal-hazırda 110 illik yubileyini qeyd elədiyimiz, mən deyərdim ki, dahi Müşriqi, gözləyirdim ki, yad eləyəsiniz. Onun əsərlər görüş keçir. Müşriqdən bağlı tədbirlər. Tar şeirindən istəyirdim. Orada da heç olmasa bir bənd deyilsin. Axı Müşriq qorxmadan tarın ləğvi haqqında eşidəndə Qurban Primovu dəvət elədi evinə. Gecə səhərə qədər şair onu tarını dinləyib. Üzr istəyirəm. Bir paska siqareti çəkib qutarıb məşhur tar şeirini yazdı. Bax, bu böyük igidliyi idi. Hansı ki, bəzi yaxşı bilirsiniz müəllim, küləyin səntinə əsən, sənətkarlarımız dinmətar, dinmətar, istəmər, proletar, sən də çalınsın qatar deyəndə, o yüz illikləri öncədən görən Müşriq qorxmadan ürəyin səsini dinləyib, oxutar dedi, səni kim unudar dedi. Ona görə mən çox istəyərdim ki, bugün Müşriq burada yad eləyəydiniz, elə bugün Bakıda Heydər Əliyev adına sarayda Müşriqli dünyalı gözəl bir gecə olacaq. Və bir həftə əvvəl Mərkəz kitabxanada Müşriqi biz yubileyi keçirdik, o şeirlər burada səsləndi. Bu yoldaşlar çox orada iştirak edirdi deyə, təkrarçılıq olmasın, deyə bir şey. Mən özüm məktəbdə, Üçünümlər məktəbdə hazırlaşıram Müşriqi yubileyini, amma o keçədən təəssüf ki, xəbər olmayıb. Növbəti görüşlərdən nə varsa, arzu edirəm ki, Rövşən müəllim, Talih Hacıyevin Müşriqi düşünərkən əsərin haradasa çalasız. Həm həsrətdir adı. Yəni, cazı verin, bax, sizin sözünüzü. Buyurun, İki dəqiqə vaxtınız alıb olmuş şey. Həm həsrətdir adı. Yəni, biz
Kömür, çox sağ olun. Məndə siyahı əvvəzindən verilmişdi çıxış eləyənləri. Ona görə mən bu siyahıdan çalışdım, kənara çıxmıyım. Düzü bir iki dəfə çıxdım kənara. Amma indi məndə məlumat var ki, Yaşadur müəllim söz demək istəyir. Demək ki, Rövşən müəllim haqqında. Buyurun. Mən də hamısı kimi Rövşən müəllimi təbrik edirəm. Allah ona can sağlığı versin. İşində, fəaliyyətində həmişə uğurlar qazansın. Mən ixtisasca musiqi aləminin adamlarının deyirəmsə də, mühəndis mexanikəm. Amma 40 il pedagoji kollektivdə işləmişəm deyə binəndir, nədirsə, artıq daima bu musiqi aləminə, şeiriyyətə çox bağlı adamım. Çalışıram ki, nə sordum? Şey örgənim, amma 40-ında örgənən yorunda çalır. İndi mən bilmirəm nə var çalacamsa, Allaha təvəkkül. Rəhmətli Yəli Səfərovun bir yaxşı şeirləri çoxdur. İndi mən birini deyəcəm, bir yaxşı adamların başına dönüm. Peyğəmbər sayaqdır yaxşı adamlar. Fırtınalar, kasırgalar içində parlayan mayaqdır yaxşı adamlar. Baxıb gülümsəyər özünü öysən, sənə lağ eləməz, köhnə də geysən. Gecənin nə vaxtı qapısında öysən, həmişə oyaqdır yaxşı adamlar. Haqsızlıq hökm edən fani dünyada şər atlıdır, xeyir qalıb piyada. Öz başına fırtınalar, qasırgalar əsəfırlar. Evlan edən dünyada çox qulaqlar vurulmasa düzəlməl. Mən yenə də arzu edirəm ki, Rövşən müəllim kimi yaxşı adamlardan respublikamıza, rayonumuza daha çox olsun. Peyğəmbər sələvatullahdan soruşurlar ki, ya Peyğəmbər, alim böyükdür, yoxsa müəllim? Soruşur deyə cavab verir ki, müəllim böyükdür. Soruşurlar ki, ya Peyğəmbər, nə üçün elə deyirsən? Deyirlər, alimi də örgədən müəllimdir. İndi burada yığışanların hamımız demək olar ki, müxtəlif sahədə, yəni ixtisasda müxtəlif olsaq da, vəzifəmiz müəllimlikdir. Müəllimlik adı həmişə uca tutulub, Allah qoysa birindən sonra da tutulacaq. Mən də Rövşən müəllimə yenə də bir daha uğurlar arzu edirəm. Sağ olun, var olun, həmişə belə bir işləyir. Qonaqlara gəldiyinizə görə bu yaxşı gündə bizə tək qoymursunuz. Hər birinizə ona görə xüsusi təşəkkür edirəm. Çünki bəzi etibarsız insanlar var ki, dəvəti qəbul edirlər, amma gəlmirlər. Hər biriniz qiymətli vaxtınızı həsr edirsiniz burada. Mən elə gəlir ki, ürəyinizdədir də həm də. Ona görə çox sağ olun. Rövşən müəllim, sizə xüsusi təşəkkürüm var. Bəhanədir ki, bizə vallahi bir hər tədbirimizə ad qoyaq ki, siz gəlib iştirak eləyəsiniz. Yəni, Mais müəllim, bütün sizin ansamız, hər birinizə təşəkkür edirəm. Vallahi bizə böyük zövq verirsiniz. Yəni, bizə minnətdir bu. Yəni, belə adlar tapıb yenə də inşallah qismət olsa keçirdərik. Adil müəllim Harif getdi, indi telefonla danışır. Ona xüsusi təşəkkürüm var. Yəni, o olmasaydı, məclisimiz belə şirin, maraqlı keçməzdi. Allah onu da bizim rayonumuzda çox görməsin. Hər birinizin ömrün uzun, canın sağ eləsin. Həmişə arzu edirəm ki, hər birimiz sağ olaq, var olaq. Belə tədbirlərdə testlər yığışa çox sağ olun. Bura xahiş edirəm ki, siz həm də Rövşən müəllim qonaqları sayılırsınız. Biz sizə çay stolu açmaq istəyirik. Getməyin, xahiş edirəm. Tələsməyənlər getməsin. Qonaqları sayılır. Keçək gəlir. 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 Gəl